Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Qənərə Şəmmət qızının təqdimatında Qızıl Səslər verişi efirdədir. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi Qızıl Səslər verişini hər zaman bir-birindən dəyərli qonaqları dəvət edirəm. O cümlədən yenə də bugün çox dəyərli qonaqları dəvət etmişəm. İstərdim vaxt itirmədən qonaqları bircə-bircə təqdim edeyim. Mədəniyyət və İncəsənət Universitetinin müəllimi, tanınmış müğənni, tamaşaçıların sevimlisi Hüseyin Bakılı, xoş gəlmisiniz. Xoş gününüz olsun, çox. Xalqımızın sevimlisi, növbəti müğənnimiz Ceyhun Bakinski. Salam, hər vaxtınız xeyir olsun. Çox sağ olun. Siz sağ olun. Növbəti qonağımız Nazim Faytonçu, xalqımızın sevimlisi. Çox sağ olun, təşəkkür edirəm. Növbəti qonağımız Sadıq Mustafayev, meyxana ustası. Salam, həkim, xoş gördüyünüz. Dəyərli qonaqlarımız, bildiyiniz kimi bugünkü mövzunun adı vətən sevgisi. İstərdim bu barədə birinci ilk sözü sizə verəm. Əvvəla salamlayıram. Salamlayıram hamımızı. Bütün Azərbaycan xalqını salamlayıram. Tüm bizi izleyenleri salamlayıram. Ve sualımız böyledir ki, vətən sevgisi, her bir insanın kalbinde vətən sevgisi olmalıdır. İstər ön planda, istər arxa planda, arxa cəbhədə, ön cəbhədə, her bir insan vətəninə olan sevgisini bildirməlidir. İstər sözlə, istər hərəkətiylə. Ona göre de, yani ben heç kimdən özümü ayırmıram. Yani hamısı kimi, bütün Azərbaycan xalqı kimi, ben de onun bir nümayəndəsi kimi vətənin olan sevgim hədsiz hüdudsuzdur. Ve onu nəzərinizə çatdırım ki, hələ ifa edəcəyim mahnı ilə də bildirəcəyim inşallah. İnşallah. Buyurun mənim. Mən də bütün tamaşaçıları salamlayıram. Sizə də təşəkkür dəvətə görə. Mən yəni bunu həmişə qeyd eləmişəm. Sosial şəbəkələrdə də yazılanlarda yazıram ki, vətənə sevgi insanın qanında olmalıdır. Vətəni sevmək, yəni sonradan gələn bir şey deyil. Ona görə də hər bir Azərbaycanlı öz vətənini sevməlidir. Bəli. Bəli. Qarabağ Azərbaycandır. Bəli. Vənida. Növbəti siz istərdin, Nazimləri. Buyurun. Belə bir deyim var ki, torpaq uğrunda ölən varsa vətəndir. Bugünləri biz hansısa torpağın uğrunda vuruşmadık, savaşmadık. Biz bugünləri vətən uğrunda savaşdıq. Ona görə də əbəs deyilmədi ki, bu böyük vətən müharibəsidir. Deyir, suyu qatarsan torpağa palçıq olar. Qanı qatarsan ama torpağa vətən olar. Ona görə də bizim üçün vətən anlamı böyük bir məfhumdur. Düşünürüm ki, burada əyləşən hamımız Hüseyin müəllim başda olmaqla biz vətənin oğlanlarıyıq və biz vətənimizin hər an öz sənətimizlə diyanmağa keşiyində hazırıq. Bildim elə bayaq gələndə hamı təbrik edəniz, mübarək olsun. Bəli, bugünləri fürsətdən istifadə edərək bugünləri Ali Baş Komandanımız Ağdam şəhərinin artıq Azərbaycana qayıtmasını qeyd elədi, işğaldan azad olunmasını qeyd elədi və bu bizim üçün böyük bir fəxarətdir və ona görə də mən də dostlarımız adından bütün Ağdamlıları və bütün xalqımızı təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Məncəm, hər bir vətən övladının borcudur vətənini sevsin. Belə bir insan məncə tanımıram ki, vətən sevməsin. Əri Nazim demiş ki, mən də hamı kimi fəxr edirəm öz vətənimlə. Bir də olar mikrofonu. Mərhum Füzulinin bir şeiri var, əvvəlini deməyəcəm, çox uzunçuluq olmasın. Orada deyir ki, vətənin sevməyən insan olmaz, olsa o şəxsi də vicdan olmaz. Mövzumuz elə vətən sevgisidir. Ona görə də mənim ifa edəcəyim mahnı Dahi Niyazinin Dahi Süleyman Rüstəmin sözlərinə bəstələdiyi vətən nəğməsidir. Buyurur. Əcəb ağ gündədir mənim vətənim. Günlər keçir bayram kimi el gülür. Rəngdən rəngə girir çölüm çəmənim. Aşığın sazında gülür tel gülür.
güler bağlar, uca dağlar, əcəb gözəldir. Bu şən çağlar, güler bağlar, uca dağlar, əcəb gözəldir. Bu şən çağlar. Yaxın gələ bilməz bizə kədər yaz, gülür ölkəmizin qızı gəlini. Gecə gündüz nəğmə söylər kür araz, kim sevməz öz azad xoşbəxt elini. El azaddır, dil azaddır, azad sazlarda. El azaddır, el azaddır, dil azaddır, azad sazlarda. El azaddır. Uca dağlar, əcəb gözəldir. Bu şən çağlar, el azaddır, dil azaddır, azad sazlarda, tel azaddır. Mənim bu laf yerinə düşdü. Bu gözəl ifa, valla. Allah sizə var eləsin həmişə. Mövzuza uyğun oldu. Mövzuza uyğun, bəli. Ürəyimiz açıldı. Tamaşaçılar ona görə sevirdi, ama hamı dedi ki, bu günləri Hüseyin Bakılıya dəvət elə. Mən də dedim, əlbəttə bu günləri tamaşaçıların qarşısında gözəl ifa elə. Çox sağ olun, təşəkkür edirəm. Sizə də tamaşaçılarınızı. Çox sağ olun. İstəyirəm Nazim müəllimdən bir ifa alamı. Nazim müəllim, xoş doğru musiqilərin mahnılarını. Deməli, Azərbaycanda Alpaqut Federasiyası var. Bu döyüş növü bir federasiyasıdır. Və o Alpaqut Federasiyasında bu yaxınlarda bir him yazıldı. Və mənə nəsib olduğunu ifa eləmək və bir neçə həmkarlarımızla birlikdə oxuduq. Bu deməli Turan döyüş növüdür. Turan döyüş növüdür. Ona görə də mən o himni istərdim indi burada. Buyurun. Çaydır,
Geceler felekçin ulduz mu aydı? İzin var dünyanın her karışında. Mükafat merindir her yarışında. Hey hey, nefsimin şerçisi cesaret başı. Düşmeden esas ilkeslere karşı. Giden adalet gittiğin yol hak. Elinde inmeyen göl rengi bayrak. Dedikül bayrağı, dedikül bayrağı. Alkış milletine, alkış milletine. Yaşa ey gurur alma gurur. Yaşa bozgur alma gurur. Yaşa. Bak yerinə düşdü. Bak. Nazim müəllim, səsiniz həmişə codan gəlsin. Sağ olun, həmişə çox sağ olun. Həmişə dua edirəm, da bilirsiniz. Bu kollektivi, bu hamısının canı sağ olsun. Nə yaxşı siz gəldiniz bu günləri. Tamaşaçı da sevindi, mən də sevindim. Biz əslində Hüseyn qardaşımıza da minnətdarıq, təşəkkür edirik ki, bu günləri sizin vasitəsinizlə bizləri dəvət elədi, bu günləri bu qızıl səslər verişinə. Burada oturan bu dörd nəfərin... Qızıl səslər beşinə aiddir, əsl bunlar. Bir, bu, hərəmizin öz probu var da. Bəli. Amma ki, bunları hamısını bir yerə cəmləyəndə olur qızıl. Ona görə də növbəti müğənnimizə mikrofonu təqdim edir. Bəli, buyurun. Mən də bizim gözəl sənətkarımız Əlbaba Məmmədovun Bakı mahnısını istədim, ifa edeyim. Buyurun. Yeni aranjmandadır. Akif Süleyman Beyli və Teymur Süleyman Beyli ifa ediblər orada. İndi... O qədər gözəl belə danışırsınız, ifa edirsiniz ki, ona görə də heç o qədər də danışığa söz vermək istəmirəm, yox. İstəyirəm, elə oxuyasınız həmişə. Hə. Buyurun. Dəyməsin, gözəlsən yaman Adına bağlıdır zəfərim mənim Bakı göz dəyməsin, gözəlsən yaman Adına bağlıdır zəfərim mənim Mahnılar qoşuram bu cəlalına Keçmişində qalıb Kədərim mənim Mahnılar qoşuram bu cəlalına Keçmişində qalıb kədərim mənim Gündüzün kimidir gecələrində Ayaq izlərim var küçələrində Açılmayan səhərim mənim Olsam da dünyanın mən hər yerində Sənsiz açılmayan səhərim mənim Şeirim sən, mahnım sən, sözüm sənə Bakı Mənim uzağı görən gözüm sənə Bakı Canım ciğerim sen, özüm sənə Bakı Sayıq keşiçimdir nəzərim mənim Öz mavi aynamadır xəzərim mənim Öz mavi aynamadır xəzərim mənim Zəhmətlə vuraraq başa Mən sənin qoynunda doğmuşam yaşa
elleri zahmetle vurarak başa. Ben senin koynunda dolmuşam yaşa. Hüsnünü gösteren dosta tanışa. Öz mavi aynamdı Hezerim benim. Hüsnünü gösteren dosta tanışa. Öz mavi aynamdı Hezerim benim. Gündüzüm kimidir? Gecelerinde ayak izlerim var köşelerinde. Açılmaya seherim benim. Olsam da dünyanın en her yerinde. Sensiz açılmaya seherim benim. Şiirim sen mahlumsan sözüm sana var ki. Benim uzağı gören gözüm sana var ki. Canım ciğerim sen özüm sana var ki. Sayık keşişimdir nezerim benim. Öz mavi aynamdır Hezerim benim. Öz mavi aynamdır Hezerim benim. Çok sağ olun. Çok güzel ifade, teşekkür ederim size. İsterdim ki ahırda da bir duyetiniz var.
onu ifa edersiniz. Kvartet. Ondan sonra da ben teşekkürümü yine bildiririm size ayrı-ayrılıqda. Benim ifama da istedim, axırda kulağı asarsanız gidersiniz. Kvartet. Hala kvartet okuyacağız. Bəli. Bəli, buyurun. Qarabağ ruhuma verirsən qida, düşmənə birlikdə deyək əlvida. Biz sizi qovuruq iti qovan kimi, Qarabağ bizimdir və salam nida. Biz sizi qovuruq iti qovan kimi, Qarabağ bizimdir və salam nida. Hər bir əskər deyir vətən sağ olsun, vətən sağ olsun, vətən sağ olsun. Ağ et düz üzümüzü, üzümüz ağ olsun, üzümüz ağ olsun, üzümüz ağ olsun. İfa Quran haqqı çox gözəldir. Allah sizə can sağlığı versin, canınız sağ olsun. Yenidən yenə dəvət edəcəm sizi, bilirsiniz deyə düşər. Çox sağ olun, mən qeyd eləmək istəyirəm. Musiqisi, bu mahnının musiqisi Nizami Rəmzinin deyil. Sözlərini də Sadıq Mustafayev yazıb. Çox sağ olsunlar. İfa eləmiş. Yəni, mən belə deyərdim ki, Sadıq çox böyük bir iş gördü. Çox böyük bir iş gördü. Yəni ki, bizim hamımızı topladı və biz çox... Hüseyin müəllim də, Ceyhun da, mən də çox belə ürəklə razılaşdıq ki, bu proyektin şeyinə gələk, yerinə düşmüş. Hüseyin müəllim, siz həmişə gənclərə dəstəksiniz, həmişə. İdeya Nazimin idi, yəni bu kvartetin yaranmasında. Amma yenə də deyirəm, Hüseyin müəllim, Nazim müəllim həmişə gənclərə dəstəksiniz, siz gənclərə Allah var eləsin həmişə. Verişimiz yekunlaşır. Aslında Ceyhun gənclərdir. Əslində, gənclər. Əslində.
Bu biraz bizim buğlama verişini oxşadı. Bilirsə, mükəmmildi kimi həm də gülməli. Qoy xalqın həmişə ürəyi açılsın. Sevinç hissilə ürəyimiz döyünür, düzdür. Torpaqlarımız alınıbdır. Bizimdir, Qarabağ bizimdir. Bəli. İnşallah mən sizi qızıl səslər verişini Qarabağ deyiləcəm. İnşallah. Aparacağım ora hamınızı başda Hüseyin müəllim olmaqla. Amma Nazim müəllim mənim səsimi eşidib, istəyirəm bir dənə mahnı oxuyam. Ondan sonra da yekunlaşdırım. Təşəkkür edirəm Cəlil müəllimə. Çox sağ olsun. Rejissorumuz əziyyət çəkir. ITV-nin direktoru Məlikə xanıma təşəkkür edirəm. Yaxşı siz gəlibsiniz. Allah sizə can sağlığı versin.